Təhsil və tədris sahəsində ən son standartlara uyğun fəaliyyət göstərəcək nömrə 1 tədris mərkəzi abituriyent qəbuluna start verib. İyun ayının sonuna dək qeydiyyatdan keçən abituriyentlərə ödənişdə 30% güzəşt ediləcək. Nömrə 1-də abituriyentləri universitetə təcrübəli və işinin peşəkarı müəllim heyəti hazırlaşdırır. Tədris mərkəzində bir sıra yeniliklər də tətbiq edilir. Belə ki, Türkiyədə istifadə olan Dersonet adlı elektron nəzarət sisteminin burada da tətbiqi ilə valideynlər 24 saat ərzində övladları haqqında məlumat əldə edə biləcəklər. Digər bir yenilik isə barmaq izi sisteminin tətbiqidir. Bu sistem vasitəsilə dərsə gecikən və ya gəlməyənlər haqqında məlumat valideynlərə avtomatik SMS ilə göndəriləcək. Mərkəzdə məktəbə qədər hazırlıqdan başlayaraq bütün yaş qrupları üzrə məşğələlər aparılır. Eyni zamanda mərkəzdə psixoloji treninqlər, dərs çalışma otaqları, bufet və Wi-Fi sistemi də var. Uzaqdan gələnlər üçün gediş-gəlişi asanlaşdırmaq məqsədi ilə servis xidməti də fəaliyyət göstərəcək.